Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiyayi vel mürselin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdata min lisani yefkahu kavli. Allahümme allimne men yenfa'na ve fa'na bima allamtena ve zinne ilme. Ama ba'd. İşten dersi tekrarlayak. Ne götürmüştük? Kitap, üç esas kitabı neşe kısme böldük? Beş kısme. Ha, geçen de samim olanlar da. Hansılardı? Dört mesele. Ha? Üç mesele. Ha? Tövbenin ehemmiyeti. Ehemmiyeti. Üç esasın şerhi son. Bir de son. Buna delilimiz neydi? Esr suresi. Esr suresini kim diyor? İnnel insan lafi husr illellezine amenu ve amilu salihati ve tevasav bil haqqi ve tevasav bil sabr. Vel asr ne demekti? Zaman. And olsun? Zamana. Zamana. Demek vav oradaki nedir? And? And harfidir. Ne vakit vav and harfi olur? Mühim bir şeyken. Yok, and harfi ne vakit olur? Özünden sonraki sözün ahırı? Kesre olarsa. And harfleri nedir? 3. Vav, B, T. Vallahi, billahi, tellahi. Yani Allah Teala bir şeye and içirse neyi bildirir? Mühimliğini. And içtiğin mühimliğini bildirir. Burada vakti and içir. Vaktin mühimliği barasında götürmüştük. Vaktin boş yere kesmesi ölümden de... Vaktin zayi edilmesi ölümden daha şiddetlidir. Necə? Hansı bakımdan? Çünkü ölüm insanı dünyadan ayırır. Dünyadan ayırır. Ama vaxtın zayi edilməsi isə insanı əbədi həyatından, ahirətindən ayırır. Və həmçinin zikr olmuşdu ki, insanın Allah qatında ucalması nəyə görədir? Allaha etdiyi ibadətə, qulluğuna görədir. Və bu da nəyin içərisində olunur? Vaxtın içərisində, zamanın içərisində. Əgər vaxt olmasa, ibadət olmaz, ibadət olmasa da insan ucala bilməz. Və sonra gəlir, innəl insan ləfi xusur, həqiqətən insan, bütün insanlar, hər bir insan ziyan içərisindədir, istisna olunanlardan başqa. Demək, burada təkidlər hansıydı? Birincisi and, ikincisi innə, üçüncüsü lə, ləfi xusur. İstisna olunanlar kimlərdir? İman gətirənlər, salih əməl işləyənlər. Hakkı tövsiyyə, yani dəvət edənlər və səbr edənlər. Deməli, hər bir insan ziyan içərisindədir. Hər bir insan. İnnəl insan ləfi xusur illəlləzinə əmənu və amilu salihətə və təvasabil haqqı və təvasabil sabr. Yəni, bu sifətə yələnənlərdən başqa. Əgər bir insan o ziyandan qurtulmaq istəyirsə və gündəlik öyrənməli, sonra əməl etməli və sonra bilib əməl etdiyinə çağırmalı və sonra da bu yolların üçündə də nə etməli? Səbr etməli. Elm yolunda, əməl yolunda və həmçinin dəvət yolunda. Buxar rahimeullah nə demişdir? Bu Şafi rahimeullah demişdir, ha? Ləvmə ənzələ hüccət alə xalqı illə hədi suratə ləkəfətum. Əgər Allah Teala yəni qullarına hüccət olaraq bu surədən başqasını nazil etməsəydi, onlara kifayət edərdi. Və başqa əsl ondan sabit olan isə odur ki, ləv tədəbbəran nəs. Əgər insanlar bu surəni fikirləşsəydilər, fikirləşsəydilər onlara, yəni kifayət edər, nə üçün yaranıblar, haradan gəlib, hara gedirlər. Və Buxar rahimeullah isə, El-ilmu qabləl qavli vəl-aməl. Bəb, fəsil açır, deyir ki, elm sözdən və əməldən qabaqdır. Dəlil, Muhammed surəsi 19-cu ayə fəaləm ənəhu la iləhə illallah və istəğfir lidəmbikə və lilmüminə və lilmüminət. Bil ki, Allahdan başqa ibadətə haqqı olan məbudu yoxdur və sonra nə gəlir? İstiğfar və günahının və möminlərin günahının bağışlanmasını Allahdan dilə. Yaxşı, burada məsələlərdən birincisi elm oldu. Elm barəsində götürmüşdük. Elmdə ixlas nə idi? Cəhaləti insan öz üzərindən qaldırması. Yəni, öyrənməkdən məqsəd, yəni insan başına məlumat toplayıb kiməsə çatdırması yox və kimisə mübahisədə üstələməsi, bağlaması yox. Və yaxud da insanları özünə tərəfə çevirməsi yox. Yəni, bu məqsədlər hər biri ixlasa zid sayılır. Əgər elmdə ixlas olmazsa, deməli, insanın öyrəndiyi elm başına bəla olur. Deməli, elmdə ixlas nədir? Cəhalət üzərindən qaldırma. Yəni, nə üçün mən dərsdə otururam, nə üçün bu ayələri, hədisləri işirirəm? Yəni, ilk növbədə öz üzərimdən cəhaləti qaldıraraq, Rəbbimə etdiyim ibadəti bəsirət üzərində yəni, etməyim üçün.
Və sonra əgər niyyətini əlavə etmək istəsən, onda başqalarından da cəhaləti qaldırmaq niyyətini edə bilərsən, əlavə edə bilərsən. O ki, qaldırsan birbaşa elə dərsə gələndə niyyətin mən öyrənib dəvət etmək niyyəti olarsa, düzgün deyil. Düzgün deyil. Niyə? İlkin olaraq üzərindən. Deməli, ilkin olaraq nə olmalıdır? Öz üzərindən. Çünki insanın üzərinə ilk düşən vacib özünü qurtarması, öyrənərək özünü qorumasıdır. Çünki Allah təala buyurur ki, Ya eyyuhəlləzinə əmənu, qu ənfusəkum və əhlikum nəra. İman gətirənlər özünüzü və ailənizi oddan qoruyun. İnsan özünü necə qoruyur? Əməl etməklə. Əməl etmək üçün nə lazımdır? Elm lazımdır. Deməli, iki şeylə. Bilib, əməl etməklə insan özünü qoruyur. Və həmçində ailə də necə qoruyur? Əməllə. Və onun üçün nə lazımdır? Elm lazımdır. Ya sən öyrətməlisən və yaxud da öyrənmələri üçün şərait yaratmalısan. Peyğəmbər s.ə.v. buyurur ki, Mən talibə ilmə mimmə yubtəqə bihi vəcuhullah lə yətəalləmu illə liyusibə bihi aradan minə dunya ləm yarah rəihətəl cənnə. Əgər bir insan Allahın rizası qazanılan bir elmi, yəni şəriət elmini dünyavi məqsəd üçün öyrənərsə, cənnətin iyini belə almaz və başqa rəvayətdə gəlir ki, cənnətin iyi 40 illik məsafədən gəlir. Allah qorusun. Yəni, həqiqətən bu hədislər çox şiddətlidir. İnsan bu hədisləri işitəndə deyir ki, onda mən nə üçün öyrənirəm? Əgər öyrənim, cəhənnəmə girəcəyimsə, Allah qorusun. Deməli, öyrənməmək də məzəmmətlənib. Yəni, insan öyrənmədiyinə görə də hesaba çəkiləcək. Əgər imkanı olub, bacarıb, qadir olub, öyrənmirsə, buna görə də hesab var. Və düzgün öyrənmədiyinə görə də hesab var. Onda yerdə nə qalır? Öyrənmək və eyni zamanda nə etmək? Niyyəti düzəltmək. Yəni, niyyəti daima düzəltmək. Çünki niyyət çox ağır və çətin məsələlərdən biridir. Əgər niyyət hər bir ibadətdə düzgün olarsa, ibadətin qabul olmasına və o əməlin bərəkətli olmasına səbəb olur. Elmdə də həmçinin, əgər niyyət düzgün olarsa, ixlas olarsa, yəni o elmin davamlı olmasına və ölən günə qədər insanın öyrənməsinə səbəb olur. Əgər niyyət başqa məqsədlər olarsa, yəni insanlar arasında yer tutmaq və yaxud da məşhur olmaq, müxtəlif niyyətlə Allah qorusun hər birimizi, yəni bu niyyətlərə insan çatmadığı zaman artıq elmi tərk etməsinə səbəb olur. Amma vaxt insan öz üzərindən cəhaləti qaldırmaq və Rəbbinə etdiyi ibadəti bəsirət üzərində etmək niyyəti olarsa, deməli, ölən günə qədər öyrənər. Çünki, yəni, ölən günə qədər bizim öyrənəcəyimiz məsələlər vardır. Hər bir an, bəncək İbn-i Qayyim Rahimahullah buyurur ki, yəni, hər an insanın üzərinə nə düşür? İnsanın üzərinə nəfsini Allaha ibadət elətdirmək düşür. Yəni, bunun üçün nə lazımdır? Hər dəfə öyrənmək. Hər dəfə öyrəndikcə, yəni, artıq insanın bəsirəti açılır. Yəni, insan elə bir ki, qəlbindən nur olur və nur sayəsində, yəni, bu elm nur sayəsində elə bil ki, bu nur insanın həm dəvət yoluna işıq saçır və həmçinin ibadət yoluna, digər yolların hər birinə işıq saçır. Yəni, kör-köranə, yəni zülmət içərisində getmir. Yaxşı, sonra ikinci gəlir əməl. Öyrəndikdən sonra ikinci nə olmalıdır? Əməl olmalıdır. Çünki əgər əməl elmsiz olarsa, insan kimə oxşamış olur? Nasranilərə. Və yaxud da elm olub, əməl olmazsa, yahudilərə. Allah qorusun. Amma elmlə əməl olarsa kimə oxşamış olur? Müsəlman, nemət verilənlər. Sıratəlləzinə ənəmtə aleyhim. Nemət verdiyin kəslər. Nemət verilən kəslər o kəslərdir ki, elmlə əməli nə edərlər? Cəm edərlər. Əlil ədələn deyir ki, əl-ilmu yəhdifu bil-əməl, fəinə cəbə və ilə rütəhəl. Elm əməli çağırır, yoxsa əməl edərsə onda qalar, yoxsa onu tərk edər. Və bundan sonra üçüncü nə gəlir? Dəvət gəlir. Yəni, insan bilib, əməl etdikdən sonra nə etməlidir? Dəvət etməlidir, çağırmalıdır. Yəni, hara çağırmalıdır? Bilib əməl etdiyinə. Yəni, əsas da tövhidə çağırmalıdır, şirkdən insanları nə etməlidir? Çəkindirməlidir. Və dəvətin dayaqlarını götürmüşdük. Neçə idi? Üç. Üç dayağı var. Hansılardır? Dəvət edən olması, olunan olması və bir də vasitənin olması. Yaxşı, sonra dəvətin şərtlərini götürmüşdük. İxlas, şəri elm, dəvət olunanın halını bilmək, hikmət və bir də səbir. Hikmət və bir də səbir. Və sonra dördüncü məsələ nə idi? Səbir idi. Səbirin lüğəvi mənası nə idi? Qapama, həbs etmək. Tərifi? Hə, nə rövşən? Dildən əvvəl nə gəlir? Qəlbi? Qəzəblənməkdən.
dili şikayətlənməkdən, əzaları asilikdən etmək, qorumaqdır, həbs etməkdir. Əgər bir insan dili ilə şikayətlənirsə, o həbs, yəni səbr etmiş sayılmır. Sonra səbrin növlərini götürmüşdür. Neçə növ var idi? Üç növ var. Hansılardır? Əmirlərə səbr etmək, itaətdə səbir, asillərə, haramlara səbr etmək, haramlara qarşı səbr etmək və bir də acı qədərlərə, yəni müsibətlərdə səbr etmək. Sonra müsibətlərdə səbir mövzunda götürmüşdük insanların halı, müsibət zamanı insanların halını götürmüşdük. Neçə dənə idi? Dörd hal var. Birincisi qəzəblənən, ikincisi səbr edən, üçüncüsü razı qalan. Dördüncüsü şükredən. Ən yüksək dərəcə hansıydı? Ən yüksək dərəcə şükredən dərəcəsidir. Yaxşı, bu yenə əvvələ qayıdırıq. Kitab neçə qismə bölünür? 5. 4 məsələ, 3 məsələ, tövhidin əhəmiyyəti, 3 əsasın şərhi və bir də son. 4 məsələni qısaca olaraq əlhəmdülillah götürdük və bugünkü isə inşallah hansı məsələlərdir? 3 məsələdir. Yenə Şeyx Rahimeullah deyir ki, hər bir kişi və qadına, yəni bilməsi vacib olan, yəni 3 məsələ də vardır. Hər bir kişi və qadına bilməsi vacib olan 3 məsələ. Yəni qısaca olaraq onlar hansılardır? Birinci məsələ rububiyyət, tövhidi və ad və sifətlərdir. Rububiyyət və ad və sifətlər tövhidi, birinci məsələ. İkinci məsələ uluhiyyət tövhidi və üçüncü məsələ şirk və şirk əhlindən uzaq olmaq. Şirk və şirk əhlindən etmək? Uzaq olmaq. Ha? Çəfin deyil ki? Üç məsələ. Hansılar? Birincisi? Rububiyyət və ad və sifətlər tövhidi. Uluhiyyət tövhidi. Şirk və şirk əhlindən uzaq olmaq. Və birincisi, bunlar ümumi tövhidi götürək. Tövhid, lüğəvi mənası, yəni bir şeyi tək etmək deməkdir. Vahidə, yuvahidə sözünün məsdəri olub nə etməkdir? Təkləşdirmək, birləmək deməkdir. Amma şəri mənası isə, İfradullahi Teala bimə yaxtassu bihi min rububiyyəti və uluhiyyəti və əsməihi və sifətihi. Yəni Allah Teala'nı Allah'a aid olan işlərdə, rububiyyətində, uluhiyyətində və ad və sifətlərində təkləşdirməkdir. Allah'a aid olan rububiyyətində, uluhiyyətində və ad və bu ümumi tövhidin tərifidir. Sonra rububiyyətin tərifi Allah Teala'nı öz işlərini təkləşdirmək. Rububiyyət tövhididir. Yəni sən etiqad etməyin ki, ruzi verən, yaradan, öldürən, dirildən, idarə edən tək Allahdır. Bu hansı tövhidə aiddir? Rububiyyət tövhidinə aiddir. Və sonra uluhiyyət tövhidi. İbadətdə Allahı təkləşdirmək və yaxud da qul öz feilində Allahını etməsi təkləşdirməsidir. Və üçüncüsü isə ad və sifətlərdə Allahı təkləşdirmək. Ad və sifətlərdə Allahı təkləşdirmək. Və bu da necə olur? Quran və sünnədə. Hə, Quran və Allah Teala'nın özünə verdiyi və Peyğəmbər (s.ə.s.)-ə verdiyi adları, Rasulun dilinə verdiyi adları və sifətləri inkar etmədən, təhrif etmədən və bənzətmədən və necəliyinə varmadan etməkdir? Qabul etməkdir. Quranda gəlibsə, Allah Teala'nın əli var, var, amma artıq qüdrət əli və yaxud da nemət demək, bunlar artıq yozmaq sayılır. Yəni, çünki yəni Allah Teala yəni hər hansı bir sifətini, adını zikr edibsə, üzərimizə düşən nədir? Onu olduğu kimi İspat etmək. Şura surəsi 11-ci ayə əsasən o ayə bir qaydadır. Leysə kəmitliyi şeyun və huvə səmiul basir. Allahın bənzəri yoxdur. O eşidən və görəndir. Demək, Allah Teala həm ispat etdi. Eşidəndir, görəndir. Leysə kəmitliyi şeyun və onun bənzəri yoxdur. Yəni Allah Teala eşidəndir. Bu sifətləri adları ispat edirik olduğu kimi mənasını, amma keyfiyyətinə nə etmirik? Keyfiyyətinə varmıq. Çünki bizim üzərimizə düşən, yəni ibadət olan hissəsi nədir? Yəni o ad və sifətləri mənasını ispat etməkdir. Mənasını ispat etməkdir. Əgər necəliyini bilmək ibadət olsaydı, Allah Teala necəliyini bizə bildirərdi. Əgər necəliyi bildirilməyibsə, demək o barədə danışılmır. Üzərimizə düşən yalnız gələn ad və sifətləri olduğu kimi ispat etmək, inkar etmədən, bəzilərdə yoxdur, elə şey olmaz. İnkar edənlər küfrə düşür, sonra təhrif etmədən, yəni yozmadan və həmçinin bənzətmədən və bir də necə sualını vermədən, necəliyinə varmadan. Yaxşı, deməli, rububiyyət tövhidi. İnsanın yəni inanması ki, yaradan, ruzi verən, dirildən, öldürən, idarə edən tək Allahdır. Yəni bu inanc insanı İslam'a daxil edirmi? Deyir. Daxil etmir, əgər o birləri qəbul etmədikcə. Bizim dəlilimiz nədir?
müşriklər, o vaxt müşriklər, onlar ateist deyildilər, onlar inanırdılar ki, idarə edən, ruzu verən, yaradan kimdir? Tək Allah Taala'dır. Çünki Allah Taala Quranda buyurur ki: "Və insəltə men xalqa semavati vel ardı leyəqulunəllah." Əgər sən onlardan soruşsan göyləri və yeri kim yaradıb, deyəcəklər Allah. Deməli onlar bunu etiraf edirdilər. Və ona görə alimlər buyurur ki, "Ər-rububiyyətu təstəlzimul uluhiyyə." Rububiyyət nəyi tələb edir? Uluhiyyəti tələb edir. Bu qaydadır. Deməli rububiyyət nəyi tələb edir? Uluhiyyət tələb edir. Yəni insan əgər inanırsa ki, bunları edən tək Allahdır, bu inanc ondan ibadəti də tək ona yönəltməyi nə edir? Tələb edir. Amma o ikinci qayda isə nədir? Vəl uluhiyyətu tətadammənu rububiyyə. Uluhiyyət isə nəyi özündə əhatə edir? Rububiyyəti özündə əhatə edir. Yəni əgər bir insan tək Allaha ibadət edirsə, tək Allaha ibadət edirsə, və şək yoxdur ki, o bundan da öncə, yəni Allah Taala'nın yəni bu işlərdə tək olduğunu, yəni etiqad etmişdir. Ona görə yəni bu inancı qəbul edən insan deməli İslam'a tərəf addım atmışdır. Yəni o birləri qəbul edəndən sonra artıq İslam'a girir. Və onlar bilirlər, yəni o vaxt müşriklər bilirlər, la ilahə illallah nədir, o nəyi tələb edir, ona görə onlar demirdilər və deyirlər ki, əcəaləl əliyyətə iləhən vahidə, inə hədə ləşəyə ucəb. Yəni bu qədər, Peyğəmbər s.ə.v onlara deyəndə ki, la ilahə illallah deyin, onlar nə dedilər? Dedilər ki, biz bu qədər ilahları bir ilah mı edəcəyik? Həqiqətən bu qəribə bir şeydir. Onlar bilirlər, la ilahə illallah artıq Allahdan qeyri ibadət olunan hər bir şeyi tərk etməyi gərəkdirir. Ona görə demirdilər. Ona görə onlar demirdilər. Amma bəzi insanlar var deyir, amma onun mənasını yəni bilmirlər. Deməli, rububiyyət tövhidi nəyi tələb edir? Gərəkdirir? Uluhiyyət tələbi. Uluhiyyət isə özündə rububiyyəti əhatə edir. Və sonra bu məsələlər birincisi olaraq şeyx buyurur ki, yəni hər bir insana bilməsi vacib olan üç məsələ: "Ənəllah xaləqənə və razaqənə və ləm yətrukunə həmələ bəl arsələ ilə rəsulə mən ata'ahu dəxələ cənə və mən asahu dəxələ nəf." Allah Taala bizi yoxdan xəlq etmişdir. Allah Taala bizə ruz vermişdir. Və bundan sonra ləm yətrukunə həmələ və bizi başlı başına buraxmamışdır. Yəni başlı başına nədir? Əmirsiz, qadağasız. Yəni heyvanlar kimi Allah Taala bizi başlı başına buraxmamışdır. Yəni Allah Taala'nın bizə olan birinci neməti, yəni bizi yoxdan xərq etməsidir. Yəni bizi yoxdan xərq etməsi bizə varlıq nemətini, bu həyatı hiss etmə, bu həyatı duyma nemətini verməsidir. Əgər Allah Taala istəsəydi sən heç bu həyatı da hiss etməzdin, duymazdın. Deməli Allah Taala bizə bu neməti verib. Yəni bu həyatı hiss etmə, duyma nemətini verib və həmçinin başqa nemətlər və üstəlik bizi yenə Allah Taala bizi hörmətləndirib. Bundan sonra əlavə olaraq yenə Allah Taala nə edib? Hörmətləndirib. Nə ilə? Bizə vəzifə verməklə. Vəzifə nədir? Bunu et, bunu etmə. Bunu et, bunu etmə. Əgər insan o vəzifəni daşıyarsa, hörmətli olaraq qalır. Deməli bu vəzifəni də yerinə yetirmək üçün, bu yolu da göstərmək üçün bizə kim göndərib? Rasul göndər. Bəl arsala ileynə rasula. Bizə rasul göndərmişdir. Mən ata'ahu daxala cənnə. Kim o rasula itaat edərsə cənnətə girər. Və mən asahu daxala nər. Və kim ona asi olarsa cəhənnəmə girər. Buna dəlil olaraq ayə gətirir. Müzəmmil surəsində keçən ayəni: "İnnə arsalna ileykum rasulən şahidən aleykum kəmə arsalna ilə firavuna rasulə fəasa firavunu rasulə fəaxadnəhu axıdan və bilə." Biz sizə rasul göndərdik, sizin üzərində bir şahid olaraq. Necə ki biz Firavuna rasul göndərmişdik, Firavun nə etdi? Fəasa firavunu rasul. Firavun rasula qarşı çıxdı. Amma cəzası nə oldu? Fəaxadnəhu axıdan və bilə, biz onu şiddətli şəkildə yaxaladıq. Harada qərq oldu? Yəni Firavun öyündüyü şeyin içərisində qərq oldu. Firavun öyünürdü ki, məgər bu çaylar mənim altından axmır mı? Ona görə kimdir? Yəni bir şeylə, Allahdan qeyri başqa bir şeylə öyünərsə, bağlanarsa, Allah Taala onun özü ilə ona əzab verir. Belə öyünürdü o dənizlə, çayla və Allah Taala onu elə çayın içərisində dənizdə, yəni qərq etdi. Deməli həmçinin İbn Qayyim rəhməhullah deyir ki, "Fəasa firavunu rasulu fəaxadnahu aqdan və bilə." Yəni Firavun rasula qarşı çıxdı və onu şiddətli şəkildə yaxaladıq, həlak etdi və həmçinin burada bizə də işarə vardır ki, yəni siz də o rasula qarşı çıxsanız sizdə əzab gözləyir. Siz də orasına Peyğəmbər s.ə.və qarşı çıxsanız, yəni o gələn, yəni bu qissələr boş yerə gəlmir ki, Allah da zikr edir. Yəni Firavun qarşı çıxdı, Firavuna bu əzab verildi. Və eyni ilə də sizə də rasul, bizə də rasul göndərilib, bu ümmətə rasul göndərilib və həmçində bu ümmət də Peyğəmbərinə qarşı çıxarsa, onlar da nə gözləyir? Onlar da əzab gözləyir.
Və Peyğəmbər s.ə.v də Allaha, yəni yaxınlaşma yolunu, yəni göstərmişdir. Çünki ibadət nədir? İbadət Allah Taala'nın razı qaldığı və sevdiyi sözlər və əməllərdir. Onu da, yəni biz özü özümüzdə bilə bilmərik. Onu da bizə çatdıran kimdir? Peyğəmbərimiz s.ə.v. Bu birinci məsələ. Deməli Allah Taala bizi yaratmışdır, bizə ruzi vermişdir və bizi başlı başına buraxmamışdır. Əksinə bizə rasul göndərmişdir. Kim ona itaat edərsə cənnətə daxil olar, asi olan isə cəhənnəmə. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kullu ümməti yədxuluna cənnə illə mən əbə." Ümmətimin hər biri cənnətə daxil olacaq istəməyəndən başqa. Və soruşurlar, "Mən ya əbə ya Rasulullah, kim istəməz ki, ya Allahın elçisi?" Və deyir ki, Rasulullah sallallahu əleyhi və səlləm, "Mən ata'ani daxalal cənnə və mən asani faqat əbə." Kim mənə itaat edərsə cənnətə girəcəkdir və mənə asi olan isə artıq cənnətə girməyi istəməmişdir. Mənə asi olan isə cənnətə girməyi istəməmişdir. Bu birinci məsələ. İkinci məsələ isə və buyurur ki, "Ənəllaha la yarda an yushraka ma'ahu ahadun fi ibadati la malakun muqarrab wala nabiyyun mursal." Yəni Allah Taala özünə ibadətdə heç kəsin ona şərik qoşulmasına razı deyildir. Nə yaxın bir mələyin, nə də elçinin. Göndərilmiş bir elçinin şərik qoşulmasına razı. Deməli, bu şərik məsələsində hər bir yəni, məxluq eynidir. Yəni, kimliyindən aslı olmayaraq, heç kəs yəni, ibadətdə Allaha şərik qoşula bilməz. Çünki ibadət sırf kimin haqqıdır? Sırf Allah Taala'nın haqqıdır. Və dəlil olaraq Cin surəsi 18-ci ayə Allah Taala buyurur ki: "Və annal məsacidə lillahi fəla təd'u ma'allahi ahadə." Bütün məscidlər Allahındır. Allahla yanaşı heç kəsi çağırmayın. Və burada yəni ahadən sözü ərəb dilində nəkirə, yəni qeyri-müəyyənlikdə gəlib fi siyaqin ennəhi. Yəni qadağa cümləsində bu da nəyi bildirir? Ümumiliyi bildirir. Yəni heç kəsi kimliyindən asılı olmayaraq heç kəsi şərik qoşma olmaz. Yəni əgər mələyi, hansı ki ən şərəfli məxluqat, mələklər, rasullardırsa, onları Allaha şərik qoşma olmazsa, ondan qeyrləri heç də Allaha ibadətdə şərik qoşula bilməz. Bu neçinci məsələ oldu? İkinci məsələ. Üçüncü məsələ hansı idi? Şirk və şirk əhlindən şirk və şirk əhlindən uzaq olmaq. Və deyir ki, ənə mən vəhədə Allah, kim Allah təkləşdirərsə və qiyamət gününə inanarsa və Rasula itaat edərsə, ona yaraşmaz ki, Allaha və Rasuluna qarşı çıxanları, yəni dost tutmaq. Ya dost tutmaq deyildiyi zaman əsasən də qəlbən sevmək, yəni onlara yaraşmaz və dəlil də olaraq Mücadilə surəsi 22-ci ayə. Yəni burada yəni Allaha qarşı çıxanını, xüsusən də kafirləri müsəlman etməməlidir, yəni sevməməlidir. Və kafirlər, yəni müxtəlifdir və hərbi kafirlər, hansı ki döyüşdə olan kafirlər, onlar insan həm qəlbən yəni, sevməməli və üstəlik onlarla heç vaxt yaxşı da davranmamalı. Və o ki, qaldı yerdə qalan zimmidir və yaxud da müstəmməndir, müahəddir, yəni viza ilə ölkəyə girən kafirlər ola bilər və yaxud da sülh bağlanan, yəni müsəlman ölkəsi ilə aralarında sülh bağlanan kafirlər, onlara qarşı isə insan qəlbi ilə heç vaxt sevməməli, amma yəni ticarətdə və yaxud bir digər gözəl davranışı saxlamalıdır. Gözəl davranış baxımından ona görə bunu qarışdırmaq lazımdır. Bəzən belə şeylər eşidir insan və hətta görürsən ki, insan davranışını da pisləşdirir. Amma davranış zahiri davranış nə olmalıdır? Hətta kafir də olsa belə davranış, yəni gözəl olmalıdır. Davranış gözəl, amma qəlbdə isə heç vaxt yəni Allahın düşməni, yəni sevilə bilməz. Deməli, onlardan yəni şirk və şirk əhlindən uzaq olmaq üç şeylə olur. Qəlblə, dillə və həmçinin əzalarla. Qəlblə, yəni nifrət etməklə, dillə və həmçinin deməklə ikinci ki, İbrahim əleyhissalam deyir ki, "İnnəni bəraumi mə təbudun." Mən sizin ibadət etdiklərinizdən uzağam və əzalarla da onların bayramlarında iştirak etməmək və onlara oxşamamaqla olur. Deməli, onlardan uzaq olmaq nə ilə olur? Üç şeylə. Qəlbdə necə? Nifrət, sonra dil, yəni mən uzağam və həmçinin əzalar da necə? Yəni onların bayramında iştirak etməmək və həmçinin digər şeylər onlara oxşamamaq və vaxt onlara yardım etməmək, bütün bunlar hamısını yəni əhatə edir. Deməli, bunlar mühüm məsələlərdən, yəni biridir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Ənə bəri min mən aqam beynə zəhranin müşrikin və mən müşriklərin arasında yaşayandan uzağam." Yəni ona görə heç vaxt insan yəni kafir ölkəsinə zərurət olmadan yəni getməməli. Əgər bir insan yəni heç bir zərurət olmadan ora gedirsə və yaxud da orada yaşayırsa, yəni artıq
Yani harama düşmüş olur. Hatta alimler deyir ki, insanın yani oranın vətəndaşlığını alması belə haramdır. Kafir ölkəsinin vətəndaşlığını alması yani haramdır. Yani bunlar da ona görədir ki, müsəlman dinini qoruması üçün. Çünki onların arasında yaşayarsa, istər istəməz onları sevməsinə gətirib çıxarır və tədricən də onların dinini sevməsinə yani gətirib çıxarır. Əgər dinini sevərsə, dinini sevərsə artıq bu insanı İslamdan çıxarır. Ona görə bu məsələdə, yəni bu sevgi və nifrət məsələsində, yəni alimlər bölür iki yerə. Birincisi müvalət sayılır, ikincisi təvalli. Birincisi müvalət, ikincisi nədir? Təvalli. Əsas təvalli hansı? Təvalli, yəni şirki və şirk əhlini sevmək. Və küfrü və küfr əhlini sevmək. Və onlara, müsəlmanlara qarşı yardım etmək və həmçinin onların müsəlmanların üzərində qələbəsi ilə sevinmək. Bu nədir? Bu təvalli sayılır. Yəni, İslamdan çıxaran sevgi sayılır. Amma bir də var ki, yəni kafirdir, yəni onun dünyasına görə və yaxud da ticarətə görə və yaxud da qohumluğa görə, yəni bu da təhlükəlidir, amma bu isə dindən çıxaran deyə bu təfri, yəni ayırmaq mühümdür. Ona görə insanlar bəzən oxuyur, ayəni oxuyur, ondan sonra yəni kim kimi belə sahirən sevdisə, onu da yəni artıq təkfir edir. Bu da sözsüz ki, yəni cahillikdən, bilməzlikdən yəni irəli gəlir. O alimlər isə bunu artıq ayələrə, dəlillərə əsasən yəni bölmüşdür. Yəni dindən çıxaran hansı oldu? Təvalli. Amma müvalət isə müvalət, yəni dünyasına görə və yaxud arada olan ticarətə görə, yəni olan sevgi isə bu da əslində olmaz, təhlükəlidir. Amma dindən çıxaran nədir? Dindən çıxaran deyildir. Qısaca olaraq bu qədər. Deməli, neçə məsələ oldu? Üç məsələ. Birincisi, rubiyyət tövhidi, ad və sifətlər. İkinci, uluhiyyət və üçüncü isə şirk və şirk əhlindən etməkdir, uzaq olmaq. Yaxşı, tövhidin tərifi hansı idi? Təkləşdirmək. Lüğəvi təkləşdirmək, islahi, Allaha aid olan işlərində, rububiyyətində, uluhiyyətində və ad və sifətlərində təkləşdirmək. Deməli, tövhidin neçə qismi var? Üç qismi var, hansıdır? Rububiyyət, uluhiyyət, ad və sifətlər tövhidi. Rububiyyət tövhidin tərifi? Allahı öz feillərində təkləşdirmək, uluhiyyət isə ibadətdə və ya qul öz feillərində Allahı təkləşdirməsi və üçüncü isə Allahı ad və sifətlərdə təkləşdirmək. Bu da necə olur? Allah Taala'nın özünə verdiyi adları və ya Rasulun dili ilə verdiyi adları inkar etmədən, təhrif etmədən, bənzətmədən və necəliyinə varmadan etmək, isbat etməklə olur. Şirk və şirk əhlindən uzaq olmaq nə ilə olur? Qəlb, dil, əzalar. Qəlb, dil, əza. Qəlblə necə olur? Nifrət etmək? Dil. Yəni, mən uzaqam və əzanla onların bayramlarında iştirak etməmək və onlara oxşamamaqla olur. Ümumiyyətlə, yəni bunların artıq bayramları var. Xüsusən də bu 25-i deyəsən, bunların 25-inə düşürəm. Milad, ha? Bunların bayramını təbrik etmək çox təhlükəli günahlardan biridir. İbn-i Qayyim Rahimullah deyir ki, yəni bütün günahlar, bütün günahlar bir yerə yığsan, onların bayramını təbrik etməkdən yüngüldür. İçki, zina, oğurluq, faiz. Bütün günahlar bir yığsan, onların bu bayram, bura yeni il başqa, bura 25-i deyəsən bu doğum bayram nədirsə miladə, onu təbrik etmək çox təhlükəlidir. Ona görə, hətta təbrik edəndə də yəni insan cavab verməməli, əksinə deməli ki, o bizim bayram deyil, bizim iki bayramımız var. Yəni bu cür hər dəfə insan yəni qarşılayarsa bu formada istər-istəməz insanların da bir növ ayılmasına, başa düşməsinə yəni səbəb olar. Qısaca olar bu qədər. İnşallah növbət dərslərdə əhəmiyyət, sonra digər məsələlər gələr. Az olsun ki, ya əzbərlənsən. Qardaşa vərəq verildi və xülasə burada, kitabın xülasəsi burada var. Xülasəsi və burada, yəni 5 qismə bölünməsi və burada müəyyən qədər izah. Yəni əlavə izahlar olsa inşallah hər halda tədricən yəni götürürlər.